Her vaxtınız xeyir olsun, əziz kanal izləyiciləri. Açıq söz proqramında, ənənəvi zamanımızda qarşınızdayıq. Əziz dostlar, son günlər Qafqaz Müsəlmanlar İdarəsinin rəhbəri Şeyx Hulusi Allahşükür Paşazadənin İranın Ali Dini rəhbəri Xamneyiyə istinadla, yəni onun fitvasına istinadla ki, onun fitvası Qarabağdakı qələbənin səbəbi oldu, Qarabağdakı qələbənin bahisi oldu. Belə bir bayram xütbəsində fikir sərgiləmişdi və həmin fikir Azərbaycan cəmiyyətində haqlı olaraq bir mənalı qarşılanmadı. Ölkədə 44 günlük savaşda 3000-ə yaxın şəhid var. Ölkədəki savaş öncəsi İran İslam Respublikasının mövqeyi bəlli idi. Savaş dönəmində də aşağı-yuxarı bəlli oldu. Savaş dönəmində bizi dəstəkləyən ölkələrin də adları bəllidir. Başda Türkiyə olmaqla, hətta İsrail olmaqla, Ukrayna, Pakistan bunlar açıq dəstək nümayiş etdiriblər. Amma İranın Ermənistana yönəlik siyasəti, zaman-zaman Ermənistanla bağlı İran rəsmilərinin açıqladığı mövqelər və nəhayət savaşdan təxminən 8 ay sonra ölkənin ali dini rəhbəri deyək ona, Şeyxülislamı deyir ki, bu qələbənin rəhni Xamneyinin fitvası olub. Elə bütün bu məsələlər Azərbaycan cəmiyyətində bir daha təkrar edirəm və altını cızaraq bir mənalı qarşılanmadı. Əksəriyyət bu məsələyə təpki göstərdi, reaksiya göstərdi. Haqlıdırlar da. Bu qədər bəsit şəkildə yanaşma olarmı? Bəlkə də bəsit deyil, bəlkə də düşünülmüş şəkildədir. Və biz bunu bugün, hörmətli tarixçi alimimiz, Bütöv Azərbaycan Ocaqları Mərkəzi Şurasının sədri Paşa Həsənli ilə müzakirə edəcəyik. Paşa bəy, sizi salamlayırıq, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Rüfət bəy. Mən salamlayıram sizi də kanal olsun rəyizlərində. Təşəkkürlər, Paşa bəy. Biz elə bugünkü verilişimizi belə bir sualla başlamaq istəyirik ki, Allahşükür Paşazadə Azərbaycan adlı dövlətdə dinin başındadır. Yəni bu ölkədə yaşayan xalqların 90%-nin dini rəhbəri sayılır. Yəni söhbət müsəlmanlardan gedir. Digər dini konfessiyalar da var. Onların da başında Yahudisi, Xristiyanı və s. var. Hər birinə də Azərbaycanda münasibət tolerantlıdır. Mövzumuz o deyil. Amma Allahşükür Paşazadənin zaman-zaman orucluq bayramlarında, qurban bayramlarında, İranla sinxronlaşdırılmış şəkildə fəaliyyəti də göz önündədir. Hə, bundan bu hər halda bir dini nöqtə-i nəzərdən verilmiş qərardır. Amma Azərbaycan xalqının 44 günlük savaşda etdikləri müqabilində bir də onun fitvası olmasaydı Seyid Əli Xamneyinin bu qələbə baş tutmazdı deyə verdiyi fitva, artıq bu o limiti aşmaqdır. Həddi aşmaqdır mən düşünürəm. Ona görə mən istəyərdim bu məsələ ilə bağlı sizin fikrinizi öncə eşidək. Yəni siz hər halda İranı bilirsiniz, Güney Azərbaycan məsələsi ilə illərlə tanışsınız. Və bu məsələ ilə bağlı bir fikir sahibisiniz. Buyurun, efirdə Paşa Həsənlidir, eşidək. Demək, Rüfət bəy, birincisi biz bu bir sıra məsələlərə toxunmalıyıq. Birinci, bu Qafqaz Müsəlmanlar Ruhani İdarəsinin özünün mahiyyətinə gərək qısa bir nəzər salaq. Bu idarə, çünki biz bu məsələyə toxunmasaq, məsələn, mahiyyət tamasa bilməyəcəyik. Bu idarə Gülüstan sülh müqaviləsindən dərhal sonra hələ Türkmənçay sülh müqaviləsi olmamış. 1823-cü ildə Rus dövləti tərəfindən Tiflisdə yaradılmış bir idarə. 1813-cü ildə Azərbaycanın şimal əraziləri işğal olunandan sonra Azərbaycanla bağlı bu coğrafiyanın gələcəyi ilə bağlı planlar dizilandan dərhal sonra görünür ki, strategiya hazırlanan kimi 10 ildən sonra 1823-cü ildə belə bir idarə yaranır. Və 1917-ci ilə qədər o Tiflisdə fəaliyyət göstərir. Sovet dövründə o keçir Azərbaycan ərazisinə, yəni Bakı şəhərinə, Bakıda bu başlayıb fəaliyyət göstərməyə. Və bütün Sovet dövrü də bunun fəaliyyəti göz önündədir, göz qabağındadır. İdarə mahiyyət etibarilə Rus siyasətini Avropada, Qafqazda
Cənubi Qafqazda, Azərbaycan ərazisində həyata keçirmək üçün yaradılmış bir idarədir. Uzun uzadı onun keçmişi haqqında danışmağa ehtiyac yoxdur. Məlum olan budur ki, iki məqsəd qoyub qarşısına. Birincisi, sünni və şiə anlayışları ilə manipulyasiya edilərək Rusiya dövlətinin siyasəti bu ərazilərdə yer edilsin. İkincisi, bacardıqca maksimum insanları, müsəlmanları İslam dinindən uzaqlaşdırmaqdır hədəf. Bu məqsədlə yaradılıb bu idarə. Həm insanları bu dindən uzaqlaşdırmağa, burada Rus sarizminin siyasətini yerinə yetirməyə, uzaqlaşdırma prosesində həm də müsəlmanların, İslam ümmətinin, İslam cəmaatının, Xristiyan dövlətinə qarşı, o dövrün anlayışından bilirsiniz bu dini, bugün tutaq ki, milli ideoloji və s. məsələlər öndədir, amma o dövrdə ideologiya da, siyasət də əsasən din üzərində qurulurdu. Xristiyan dövlətinə qarşı yerli müsəlman əhalisinin həm tolerantlığını təmin etmək, həm onlarda İslam damarını get-gedə sındırmağa çalışmaq, həm müsəlman ölkələrlə əlaqələrin kəsilməsinə xidmət eləmək və Rus siyasətini bu ərazidə möhkəmlətmək, Rus siyasətinə xidmət etmək. Bu idarə mahiyyət etibarilə onun üçün yaradılıb Ruslar tərəfindən. Əgər götürsək İslam qaydaları, qanunlarla, əslində belə bir idarənin fəaliyyəti başqa müsəlman ölkələrində yoxdur. Tamam başqa qanunlar, tamam başqa münasibətlərlə tənzimlənir. Bu sırf Xristiyan ölkəsindəki müsəlmanlara olan münasibətdə yaradılmış bir idarədir və idarə bu günə qədər də öz mahiyyətini qoyub saxlayır. Xüsusilə hələ çarizm dövründə, imperiya dövründə bəzi hallarda bu idarənin başında doğrudan da insanlarla yaxşı münasibətdə olan çox ağır böyük dini xadimlər, ruhanilər də seçilirdilər o vəzifəyə. Amma Sovet dövründə bu sırf Sovet hakimiyyətinin, Sovet KGB-sinin belə deyə, indi biz KGB deyəndə adətən təkcə bir xəfiyyə orqanını, bir xüsusi xidmət orqanını yox, bütövlükdə Sovet sisteminin qoruyucusu olan bir təşkilatı, bir ideoloji sistemi nəzərdə tutur təbii ki. Sovet dövründə bütövlükdə bu təşkilat yalnız Sovet KGB-sinin Azərbaycan ərazisində dini siyasətini həyata keçirtmək üçün yaradılmış bir idarən kimi özünü aparıb, o cürdə təmsil eləyibdir. Hazarlar Şükür Paşazadə də bilirsiniz ki, Sovet dövründə 1980-ci ildən bu idarənin başındadır. Ona qədər də bu idarənin müxtəlif strukturlarında çalışır və o idarənin tərkibində təkcə Hazarlar Şükür Paşazadə yox. Ümumiyyətlə, bir çox din xadimləri, axundlar, bir çox ruhanilər, qazilər, şüraçiləri və s. Onlar da o dövrdən, Sovet dövründən qalma bir kollektiv, belə deyək. Bu məsələni biz mütləq nəzərimizdə saxlamalıyıq. Bu bizim üçün olduqca həqiqətdir. O bir tərəfdən, bu günləri dünyada, bizim dünyamızda 44 günlük bizim müharibəmizi, savaşımızı götürsək, bu Rusların və Rusların düşüncəsincə, fikrincə regionda balans dəyişir. Bugün Rusiyanın Azərbaycan ərazisində və bütövlükdə Qafqazda iştirakı zəifliyib, Türkiyə Qafqazda güclənib, Türkiyənin Azərbaycanda iştirakı güclənib bütün strukturlarda və buna səbəb bu 44 günlük müharibədə Azərbaycan xalqının 30 illik indi gözlədiyi müharibədə Azərbaycan xalqının, Azərbaycan dövlətinin və ordusunun qələbəsi idi ki, bu qələbə Türkiyənin köməyi ilə, Türkiyənin dəstəyi ilə baş tutdu. Bu regionda bütövlükdə balansı dəyişibdir, bu regionda Rusiyanı zəiflədi, Rusiya burada artıq tədricən öz yerini, hegemon yerini 200 ildir əlində saxladığı əsas dövlət, əsas oyuncu, əsas bu ərazilərin taleyini həll edən dövlət statusundan tədricən geri çəkilib, bugün artıq ən azı 50-50-yə Türkiyə ilə şərik kimi görsənir. Paralel olaraq Əfqanistanda bir proses gedir. Əfqanistanda da Türkiyə get-gedə güclənir. Türkiyə orada artıq Əfqan hökumət tərəfindən və bütövlükdə artıq bu son bir üç gün hadisələr görsənir ki, beynəlxalq həm də ictimaiyyət tərəfindən, o cümlədən NATO tərəfindən Əfqanistanda tam mandat alır iştirakına. Bu isə Türkiyənin Orta Asiyada, Mərkəzi Asiyada daha doğrusu, Orta Asiya keçmiş təbirlə deyirik, Mərkəzi Asiyada, xüsusilə Türkmənistan, Özbəkistan ərazisində Türkiyənin
möhkəmlənməsinə, orada nüfuzun artmasına gətirib çıxardır. O proses zaten Afganistandakı hadisələrdən əvvəl də gedirdi. Bilirsiniz onu. Həm Azərbaycanla Türkmenistan arasında mübahisəli o Sərdar yatağı bu indi dostluq yatağı oldu. Bu dostluq yatağından bağlı razılaşma saziş. Həm Özbəkistanın İslam Kərimovdan sonra Mirziyayevin vaxtında tədricən Türk ailəsinə qayıtması və bu gün də o qayıdışın sürətlənməsi, bu gün də Kuzey, deməli, Cənubi Türkistanda Xorasanın Əfqanistan hissəsində Özbəkistanla vahid bir şimali Əfqanistan siyasətinin Türkiyənin patronajı altında, Türkiyənin dəstəyi altında həyata keçirilməsi, eyni zamanda həm də Orta Asiyada Rusiyanın deməli, nüfuzunun zəiflənməsi və paralel olaraq təbii ki, İranın nüfuzunun zəiflənməsi həm Orta Asiyada, həm Qafqazda bu proses xeyli vaxt gedir. Bu da əlbəttə ki, Rusiyanı və İranı narahat edir. Xüsusilə Rusiyanı, burada əsas deməli, siyasət daşıyıcısı, əsas siyasət aparıcısı, əsas müqaviməti bəzən üzdə, bəzən altdan aparan Rusiyadır. Amma İranı da alət kimi istifadə edir Fransa vasitəsilə. Bu işdə Fransa ilə Rusiyanın maraqları üst-üstə düşür. Biz də bilməliyik bəri başdan ki, biz İran haqqında bir müstəqil bir dövlət kimi falan belə bir danışmamız da doğru deyil. Daim Avropanın təsiri və yönətimi altında olan bir dövlət. Müxtəlif dövrlərdə İngiltərənin, Amerikanın bugün də 79-cu il inqilabından sonra birbaşa Fransanın yönətimi altında, Fransanın təsiri altında olan bir dövlətdir. Qısaca burada üçlük. Fransa, Rusiya, İran. Bunların maraqları tələb edir ki, tarazlıq, pozulmuş tarazlıq bərpa olursun. Tələb edir ki, Türkiyə maksimum buralardan sıxışdırılsın və ən azı bugün sıxışdırmaq mümkün deyilsə də, bu millətin düşmənləri, mənəvi psixoloji baxımından sarsıdılmış düşmənləri yenidən bu cəmiyyətdə sırıdılsın, yenidən bu cəmiyyətdə bunların nüfuzu qaldırılsın və yenidən bunların o düşmən obrazı ki, təbii olaraq bu müddət ərzində formalaşıb 30 il ərzində, o yenilənsin. İnsanlara şuur altı bir mesaj ötürürlər ki, yox, elə deyil, bu tək Türkiyənin qələbəsi deyil, bu tək Türkiyənin dəstəyi deyil, əslində heç də siz düşündüyünüz kimi deyil, əslində İran heç də 30 ildə Ermənistanı o yedizdirə saxlayıb, qoruyub, Azərbaycana qarşı silahlandırıb, maddi və mənəvi bütün təhcizatını verməyinə baxmayaraq, onun da bu qələbədə rolu olub. Bunu biraz üzr istəyirəm ifadəmə görə, biraz belə deyək də, intellektual baxımından daha geridə qalmış, daha siyasi hadisələri izləməyən, daha doğrusu siyasi hadisələri izləməyən proseslərdən kənara qalmış əhaliyə yönəlik mesajlardan başqa, həm də dövlətlərin siyasətini nümayiş elətdirib, qarşıdakına bir xüsusi proqram qoyan, qarşıdakını savaşa çağıran bir proses gedir. Bu baxımdan mən hesab edirəm ki, Hacarlaşdır Paşazadənin bu cür çıxışları həm Şuşada Ocaq Necat öndə gedir, xüsusi belə, belə sinəsini verib qabağa o Fatih kimi gəzməyi, dolanmağı, həm məsciddə onun öndə imamlıq eləməyi, həm sonradan əslində Qurban Bayramı olmayan günü, yəni ondan bir gün əvvəl Azərbaycan xalqı qurbanlarını da kəsmişdi. Azərbaycan dövləti ayın 20-sini Qurban Bayramı kimi qəbul eləmişdi. Bunlar ayın 21-i əlavə olaraq toplaşıb bayram namazı qılmaları. Və o bayram namazında Xamneyinin güya ki, fitva verilməsi ki, bura İslam torpağıdır, bunun nümayiş elətdirməsi əslində Rusiya tərəfindən idarə olunan bir prosesdir. Burada İranla Rusiyanın maraqları təbii ki, üst-üstə düşür. Burada İran istifadə olunur. Yəni, Rusiyanın genel maraqlarının içində İran burada bir alət kimi istifadə olunur. Əslində İran o özünü Şiə dövləti adlandırdığına görə indi hesab olunur ki, Şiəçiliyin dayağıdır və Xamneyidir, Şiələrin bir qisminin başçısıdır. Azərbaycan əhalisinin də bir xeyli hissəsi Şiə olduğuna görə İran burada Rusiyanlarında bir vasitə kimi çıxış edir. Əslində proses Rusiya tərəfindən idarə olunur. Əslində bu həmən o mahiyyəti etibarilə Qafqaz müsəlmanları ruhani idarəsi
yaradılış mahiyyəti etibarilə nə üçün yaradılmışdısa həmin funksiyasını yerinə yetirmək. Təşəkkürlər Paşa bəy. Çox təşəkkür edirəm. Bəlkə də taleyin və tarixin bir ironiyasıdır. Bu Qafqaz müsəlmanları ilə bağlı tam 20 il öncə mən İranda yaşayanda sizlə verilişlər hazırlamışam. Aşağı yuxarı bir araşdırmalarım olub bundan bağlı. Qafqaz müsəlmanları idarəsinin siz demişkən bir sovetlərə qədər olan dönəm var, bir sovetlərdən sonra iki dönəm var. Sovetlərə qədər olan dönəmdə çox dəyərli insanlar olub o idarənin başında. Elə Şeyx Əhməd Səlyani kimi, Axund Əbdüssalam Axundzadə kimi, ən sonlarda Cumhuriyyət dönəmimizdə Məhəmməd Pişnamazzadə və yaxud da Ağa Əlizadə bunlar çox dəyərli din xadimlər olub. Aşağı yuxarı görünən budur ki, Çar hökuməti sovetlərə baxanda daha tolerant olub, daha demokratik olub və s. Çox önəmli bir məsələyə işarə etdiniz Paşa bəy. Allahşükür Paşazadə sovetlərin güclü olduğu dönəmdə 1980-ci ildə bu idarənin başına gətirilmiş bir şəxsdir. Yəni bu çox önəmli faktordur. Və həmin artıq üzərindən 41 il keçsə də adam öz vəzifəsində qalaraq davam edir. Verilişimizin mən baxıram bizim əməkdaşlar Allahşükür Paşazadəni İrana bağlayan nədir sualını qoyublar. Əslində sual belə qoyulmalıdır sizin məntiqinizdən sonra. Allahşükür Paşazadəni İrana və Kremlə bağlayan nədir? Mən söhbətimizin davamında əziz izləyicilərin nəzərinə çatdırıram ki, Allahşükür Paşazadənin 21-dəki o məşhur dırnaq içində çıxışı və xütbəsi, bayram xütbəsi həmin yerdə qeyd edib ki, qoy mən olduğu kimi oxuyum onu, yəni müəllif hüquqlarına zərbə gəlməsin deyə. Allahşükür Paşazadə onu da qeyd edib ki, qələbəyə çatmağımızda Türkiyə və İranın böyük zəhməti var. Mən bunu bilirəm, hamısını alçıqlamaq istəmirəm. Əgər bugün bizim qonşularımız arxamız bərk olmasaydı, qələbəmiz bəlkə də olmazdı. Odur ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan cənablarına və Ayətullah Xamneyi həzrətlərinə müsəlmanlar adından təşəkkürümü bildirirəm. Orada, burada qısa yazıblar, İslam İnqilabının böyük rəhbəri Ayətullah Uzma Xamneyi həzrətlərinə müsəlmanlar adından təşəkkürümü bildirirəm. Ayətullah Xamneyinin Qarabağ torpağı, İslam torpağıdır deyə fitva verməsi qələbənin carçısı idi və bizi qələbəyə apardı. Baxın, bu çıxışı Qafqaz Müsəlmanları İdarəsinin saytından götürüblər. Niyə götürüblər Paşa bəy sizcə daha sonra? Amma bəzi saytlarda təbii ki qalacaq. Çünki orada müxtəlif videolar vardı, müxtəlif TV-lər vardı ki, çəkiblər, yayıblar. Niyə görə götürüblər? Bu diplomatik qalmaqala səbəb ola biləcəkdir ya Azərbaycan dövlətçiliyinə vurulan açıq zərbədir və yaxud da ki siyasi diletantlıq. Yo, sadəcə olaraq onun oradan götürmənin səbəbi budur ki, bu sözün özü, bu ifadələr özü həmən idarənin və o idarənin başçısını bütövlükdə ifşa eləyən cümlələrdir. O ictimai rəy, ictimai təpki görsəndi, bilindi və o ifşanın qarşısında, o təpkinin qarşısında mən hesab edirəm ki, məcbur olub o deməli ifadələri oradan götürüblər. Ümumiyyətlə, Azərbaycan xalqı hamılıqla çox gözəl bilir ki, burada Ermənistanla biz heç zaman vuruşmamışıq. Bizim torpaqlarımızı heç vaxt ermənilər Ermənistan sırf özü ayrılıqda Ermənistan dövləti olaraq işləyəmir. Biz bilirik ki, bu Ermənistan dedikdə bunun arxasında hər zaman Rusiya və İran olur. Və hətta quru sərhədlinin Rusiya ilə olmamasını nəzərə alaraq, İranın Ermənistanın ayaqda qalmasında rolu, İranın o müharibədə bizim torpaqlarımız Ermənistan tərəfində işğal olunmasındakı rolu Rusiyanınkindən qat-qat artıq idi. Çünki İran bilavasitə quru sərhədli də var idi və bilavasitə o ölkəni dolandırıb, saxlayıb, bizə qarşı silahlandırırdı da. Hətta bizim müharibə dövrü o yardığımız qəhrəman əskərlərimizin, xüsusi təyinatlarımızın yardığı o çox dərin, qalın, o böyük illərlə hazırlanmış səngərlər ki, var idi ki, o səngərlərin hər birində bir həftə, iki həftə bizim əskərlərimiz vaxt itirirdilər. Həmən o səngərlərin də böyük bir hissəsi kim tərəfindən tikilir? Məlum olduğu elan da verildi ki, İranın və Fransanın şirkətləri. Hər ikisi orada iştirak edibdir. Bizə qarşı həmən o
2-3 metr qalınlığındakı o beton səngərlərin qurulmasında bilavasitə bu dövlət iştirak edib. Nə erməninin pulunla iştirak edib, ermənə pul verib gəlib onu edib. Öz qurduqları səngərlərdir. Və yaxud da ki, biz o Zəngəzur sərhədinə yaxınlaşanda ora ordu kimin ordusu yığılmışdı? O ordu nə üçün yığılmışdı? Biz burada sərhədlər mövcud vəziyyətin, mövcud deməli sərhədlərin dəyişməsinə imkan verə bilmərək, deyərək, şimala özünün ordusunu yeritmişdi. Özdəki cənub ərazilərdən tuşlar olmayan daha çox deyək ki, farsların və yaxud kütlərin sıralarında birləşdiyi ordu birliklərini, ordu hissələrini gətirib bizim sərhəddə yığmışdı İran. İran açıq-aşkara anti-Azərbaycan, Azərbaycana qarşı müharibə vəziyyətində idi. İran dövlət olaraq təbii ki, xalqı da bizim xüsusilə Azərbaycan türkləri buna böyük etirazda elədilər, yolları bağladılar, Ermənistanla keçid məntəqələri bağlandı. Ya İranın mövqeyi bəlli idi, Azərbaycan xalqı da bunu gözəl bilir. Bu idarədəki həmin bu çıxış çox ağırdır. İnsanlar bunu gördülər, duydular və o təpki ki oldu, ictimaiyyətin təpkisi, bu təpkidən qorxub da bu geri götürdülər. Amma məsələ onda deyil ki, söz deyilib artıq, çıxış olunub, gedib yayılıb. Və burada mən istəmirəm təkcə biz Hacarlar Şükür Paşazadə üzərində fokuslaşaq. O idarə özü bütövlükdə Rus siyasətinin, Rus xüsusi xidmət orqanlarının bir şəbəkəsi kimi fəaliyyət göstərib. Hər zaman bu gündə qalır. Bir gün əvvəlki çıxışda Hacı Salmanın o qıldırdığı namaza fikir verir. Hacı Salman muavindir. Allah şükür Paşazadənin muavinidir. Sünnilər üzrə deyək ki, müftü sayılır da. Onun çıxışına baxın siz. Adam İslam qaydalarının bütün normalarına zidd çıxış eləyir, xütbə eləyir. Bu adam özü birbaşa agenturanın ən orta yox, aşağı səviyyədə bir təmsilçisi kimi özünü çıxış eləyir. Adam güya bayram namazı qıldırır, burada imamlıq eləyir, çıxışında durur, deyir ki, filan, eyni zamanda Ocaq Nicat həzrətlərinin də burada iştirak etməsi bizi xüsusi olaraq ruhlandırır, xüsusi beli. Sən müftisən. Sən çıxış eləyirsən burada, sən Allahdan danışmalısan. Sən Allahın bu verdiyi bu İbrahim Peyğəmbərdən danışmalısan, bu Qurban Bayramı nədəndir, haradansan bundan danışmalısan. Sən Azərbaycan xalqını qələbə ilə təbrik etməkdən yeni qələbələrə hazırlamalısan. Daim təhlükələri var düşmənlərin içində. Sən durub xüsusi jest olaraq Allah şükür Paşazadan adını çəkməyi başa düşdün. Ocaq Nicat kimdir sən ona? Ocaq Nicat həzrətlərinin də bu məsciddə bugün bizlə olması üçün mən ona təşəkkürümü bildirirəm. O bizi bu da Hacı Salman. Və bütövlükdə o strukturun hamısında olan insanlar bütövlükdə o quruluş bucun qurulmuşdur. Öz siyasətinə, öz mahiyyətinə uyğun fəaliyyət göstərir. Orada sual verir ki, Allah şükür Paşazadəni İrana bağlayan nədir, elə mi? Allah şükür Paşazadəni İrana bağlayan Moskvanın tapşırığı. Bəzən, Paşa bəy, maddi və mənəvi maraqlar var ortada. Məsələn, biznes əlaqələri var. Bunların maddi maraqları çoxdan təmin olunubdur. Özə get-gedə də artır, şişir, başı da. Bunların heç bir maddi maraq ola bilməz. Mənəvi maraq, bəli, İrana bunun xüsusi yaxınlığı var, xüsusi simpatiyası var. Adam elan eləyir ki, mən mərcəyi təqlidimdir Xamneyi. Və mən onun əhşəriyəm deməkdir, mən ona tabiyəm deməkdir. Azərbaycan kimi bir ölkədə Azərbaycanın varlığı bizim varlığımız üçün təhdiddir. İranın şimal hissəsində Azərbaycan adlı istənilən bir dövlətin olması bizim dövlətimiz üçün bütün nüvə silahlarından daha böyük təhlükədir. Azərbaycan dövləti Azərbaycan dövləti durduqca İranda rahat yaşamaq mümkün deyil. İranın rahat dövləti ola bilməz. İranda İran dövləti üçün ən böyük təhlükə Azərbaycan dövlətidir deyən və bu siyasəti yeridən bir ölkənin başçısı, dövlət başçısı Hacarlar Şükür Paşazadənin mərcəyi təqlididir. Onun başçısıdır, mərcəyi təqlididir, yəni ona uyan adamdır, onun ağasıdır, onun böyüyüdür. Əlbəttə bu bağ var. Paşa bəy. Amma biz istəyirəm buna baxmayaraq,
uçmayet kadar ince siyasi gelişleri yaxşı bilen ve ihtiyatlı adam. Eğer Moskova'nın gösterişi olmasa, risk edip o sözleri demezdi, o ifadeleri işletmezdi. O bir taraftan biz baxın siyasilerin münasibetine. Azerbaycan'da siyasi kesimde olan xeyli sayda insanların da hemen eyni üslubda, eyni mövqeydə özünü göstermesi. Evvelden halk hərəkatında iştirak edənlər var, siyasi mühitdə olanlar var. Bizim halk hərəkatı niyə belə oldu? Elçi bəy hakimiyyəti niyə belə devrildi? Niyə o hakimiyyəti ayaqda saxlamaq üçün cəhdlər olunmadı və yaxud cəhdlər uğurlu olmadı suallarımıza? Biz bugün cavab alırıq. O dövrdə siyasətdə olan. Aslında milli müstəqillik yolunda güya mübarizə, xalq hərəkatında olmuş adamlar belə bu günləri Ocaq Nicati yox, Ocaq Nicat ağa deyərək bu hadisədə, bu baş verənlərə don geyindirməyə çalışırlar. Bu da bir dolayısı yox, birbaşa sübutdur ki, bəli, yenidən də bu da birbaşa Moskvanın iştirakından, Moskvanın tapşırığındandır. Türkiye'nin buradaki mövqeyi, Azerbaycan devletinin Türkiye ile birgə hərəkət eləməsi, Türkiye ile ittifak müqaviləsi bağlaması, həm hərbi müqavilədən söhbət gedir, həm siyasi, həm iqtisadi. Bu müqavilə Azerbaycan ve Türkiye'nin düşmənlərini narahat edib, hərəkətə keçməyə vadar edib. Bu dediyimiz çıxış, bu Qurban Bayramındakı çıxış, bu Şuşa ziyarətindəki çıxış, bütövlükdə bu kontekstdə baxılmalıdır. Bunu ayrıca Hacarlar Şükür Paşazadənin istəyi, onun maddi ya mənəvi bir tələbatı kimi baxmayın qətiyyə. Aydındır. Aydındır. Paşa bəy. Şeylər. Biraz da bayaqları siz qeyd etdiniz ki, məsələni Paşazadənin üzərində fokuslaşdırmağın anlamı yoxdur. Razıyam sizlə. Paşazadə bir qurumun başındadır. O qurumun heç belə deyək nizamnaməsi, o qurumun mahiyyəti bəlli deyil. Dövlət qurumudur, qeyri-hökumət təşkilatıdır. Çünki dövlət qurumları içərisində onun adı yoxdur. Əvvəllər ruhani idarəsi idi. İndi hansı şəraitdə fəaliyyət göstərir? Şəxsən mən bilmirəm, bəlkə də sizin bununla bağlı dəqiq məlumatınız var. Bütün hallarda bu şəxs ölkə prezidentinin yanında dayana biləcək bir məqamdadır. Yəni müəyyən mərasimlərdə, müəyyən protokollarda. Bugün Allah şükür Paşazadənin həmin, mən bayaqlar dedim diplomatik skandala səbəb ola bilər, həmin çıxışında belə bir bənd var. Qarabağ torpağı İslam torpağı, Ayətullah Xamneyinin Qarabağ torpağı İslam torpağıdır deyərək fitva verməsi qələbənin carısı idi və bizi qələbəyə apardı. 44 gün ölkənin prezidenti dayanmadan dünyanın aşağı yuxarı ən mötəbər informasiya yetkililərinə müsahibə verib, ön cəbhədə olub, mən adamın haqqını yemərəm. Yəni, o dönəmdə biz də ölkə prezidentini, Ali Başkomandanı dəstəkləmişik. Çalışıb, vuruşub və öz komandası ilə həm də ordunun başında duran bir şəxs kimi uzun illər gözləyirdik və 44 günlük savaşda ölkə prezidentinin performansı yüksək səviyyədə özünü göstərdi. Təbii ki, ondan sonraki dönəmdə ona adekvat olmadı. İndi Allah şükür Paşazadənin, Xameyinin fitvası, qələbənin carçısı, qələbənin necə deyirlər, zəfərin carçısı olması deməsi eyni zamanda bizi qələbəyə aparan deməsi Xameyinin deməli fitvası. İlham Əliyevin fəaliyyətinə kölgə düşürmək demək deyilmi sizcə Paşa bəy? O bilavasta əlbəttə ki İlham Əliyevin özünə də qarşı yönəlik bir çağırışdı, çıxışdı. Çünki burada söhbət həm də İlham Əliyevin cəmiyyətdə bugün tutduğu mövqeydən gedir. İlham Əliyevin tutduğu siyasi kursdan gedir. İlham Əliyev tək qələbə məsələsi deyil ki, eyni zamanda ondan sonra da Türkiyə ilə yaxınlaşma kursunu davam elətdirdi. Bu Şuşa məsələsində, yəni İlham Əliyevin özünün arxasını boşaltmağa cəhd. Bu faktiki olaraq Azərbaycan-Türkiyənin yaxınlaşmasının, birliyə doğru getməsinin əsas elementlərin iki nəfərdir. Yəni bu, hamı bilir bunu, Rəcəb Tayyib Ərdoğandır və İlham Əliyevdir. Və şübhəsiz ki, İlham Əliyev burada da
vurulmalıdır. Burada da onun xidmətləri hamleyinin bir fitvasının sözünün xidmətinlə əvəzlənməlidir ki, bu proses gedə bilsin. Yəni bu birliyə qarşı cəhfə açmaq mümkün olsun, çıxış eləmək mümkün olsun. Heç şübhəsiz ki, vurulası nöqtələr ki var, mən indi biraz başqa dildən deyirəm, vurulası nöqtələrin biri kimi də həm də Azərbaycanın rəqibləri İran və Rusiya təbii ki İlham Əliyev şəxsiyyətini seçir. Burada həm də maksimum hər vəslə İrana qarşı formalaşmış o negativ rəy, o düşmən rəy var ki Azərbaycan xalqında. Bu rəy maksimum dərəcədə həm də azaldılmağa çalışır. İndi mən Rüfət bəy, Əfqanistanda bu qarşıdan gələn günlərdə, aylarda müəyyən hansılar dəyan eləyəcək. Yəni Türk nüfuzunun Orta Asiya, Mərkəzi Asiya gec-gedə daha güclü sirayət eləyəcək. O proses baş tutduqca biz burada Azərbaycanda daha yeni-yeni çıxışlar, daha yeni-yeni hasılar görəcək. Orada onların hücumu gücləndikcə burada həm də arxa cəbhəni, həm də Türkistanla, Orta Asiya ilə Türkiyəni birləşdirən bir körpüdür Azərbaycan. Bu gün indi Əfqanistandadır, Türkiyə hava yolundan gəlir. Amma önəmlisi Türkiyə ilə Türkistan arasında quru yoludur ki, o da Azərbaycandır. Mərkəzi Asiyada Türkiyə gücləndikcə Türkiyə maraqlarını və Azərbaycanın dövlət maraqlarını, o cümlədən Erdoğan və İlham Əliyevə qarşı hücumlar Azərbaycanda get-gedə güclənəcək, qüvvətlənəcək. Və mən belə görürəm ki, bu Qafqaz müsəlmanları ruhani idarəsindən paralel siyasi kəsimində hərəkətini görürəm. Böyük ehtimalla burada siyasi ayaqlanmalara da çağırışlar olacaq. Biraz o siyasi kəsimi bəlkə anons verəsiz. Kimlərdir, partiya sədridir, kimdir? Yox, siz görürsünüz. Onu anons verməyə nə var ki, siz çıxışlarda görürsünüz ki, bax, Xural TV-də, Reaksiya TV-də, başqa televiziyalarda, konkret olaraq Xuralda da, ya öz səhifələrində, Müsavat TV-də də olub görmüşəm, çıxış eləyib bu məsələyə münasibət bildirirlər. Ya hər şeydən danışan siyasətçilər çalışırlar ki, ağzını yumsunlar, danışmasınlar. Bir dənə Sərdar Cəlaloğlu adekvat, normal bir münasibət bildirdi. Qalan hər şeydən vay şübən qopardan, hay həşir qopardan siyasətçilər, partiya sədrləri bu məsələdə ya sular, ya da ki, bu protokoldur, bu siyasətdir, bu ocaq necaq ağadır da, bunun böyük bir nüfuzu var, bu burada nüfuzlu bir adamdır, bu burada həqiqətən də sevilir, biz bilirik deyərək, faktiki olaraq Allahşükür Paşazadənin və Qafqaz Müsəlmanları İdarəsinin mövqeyini konkret açıq-açıqları müdafiə edir. Aynen. Şahidi olubsunuz da, siz onu görübsünüz, xəbəriniz var. Bütün cəmiyyətiniz də görür. O barədə mən aslında deyim, o xüsusi aslında bir verilişi məhz Azərbaycan siyasətçilərinin bu məsələyə münasibətinə həsr eləmək lazımdır və ad-ba-ad bu insanların bir-bir çıxışlarını təhlil eləmək lazımdır. Çox təhlükəli məqamlardan xəbər verir. Gələn həftələrdə bu verilişi çəkəkmi? Yəni siz varsınızmı? Mən varam hər zaman. Hə, tamam. Deməli, mən həmin fitva ilə bağlı bir məqamı da sizdən soruşacağım. Sonra başqa sualım olacaq. Təbii ki, bu kontekstdə başqa sualım olacaq. Həmin fətvanın başqa bir yerində Hacı Allahşükür Paşazadə qeyd edir ki, əgər bugün bizim qonşularımız arxamız bəlkə olmasaydı, qələbəmiz bəlkə də olmazdı. Yəni, Türkiyənin dəstəyi açıq dəstəyidir. Yəni, bunu hər kəs bilir. Hərbi sənaye kompleksinə verilmiş dəstək idi, təlim məqsədli dəstəklər idi. Bir də Azərbaycanın qələbəsinə, üzr istəyirəm, İranı gətirib dəxil etmək, öz dillərində desək, İranı aid etmək, artıq Azərbaycanın Qarabağ zəfərinin diplomatik məkanda haqlı qələbə olduğunu sübut etməkdən ötürü əlimizi bağlayır, yoxsa açır? Necə düşünürsünüz? Bu İranı gətirib bu hadisəyə dəstəkçi etmək beynəlxalq əgər siyasətdə, beynəlxalq arenada bizə qarşı əlimizin açılıb ya bağlanmasından söhbət gedirsə, heç şübhəsiz ki, bu bizə qarşı bir təxribatdır.
Sualın cevabını bilirəm, amma sizin fikrinizi soruşmak istəyirəm. Bağçılar şərə bizə qarşı təxribatdır. Xüsusilə də dünyada İranın imicini biz nəzərə alsaq və həm də təkcə Avropada, Amerikada, o bir dünyada yox, elə müsəlman dünyasında. İslam ölkələrinin böyük əksəriyyəti İranı konkret anti-İslam mövqedə durduğunu, İslam birliyinin yaranmasına imkan vermədiyini belə hesab edirlər və bu mövqedə dururlar əksəriyyət. Müslüman ölkələrin ictimaiyyəti də hətta. O ki, qaldı Avropanı götürdüksə, Amerikanı götürdüksə, dünya ictimaiyyətini götürdüksə, dünyada İran hansı dövlətləri, hansı təşkilatları dəstəkləyir? Siyahlar üzrə dünyanın terrorcu təşkilatlar, terrorcu qurumlar kimi qəbul elədiyi dövlətləri. Hər zaman belə olur. O baxımdan həm də təbii ki, elan etmək ki, bizim arxamızda İran durur. İranın bizə köməyi olub. İranı siyasi diplomatik, Azərbaycanın siyasi və diplomatik sahələrdə də zəifləndirməkdən başqa bir şey deyil. O bir yandan isə əsas daxilə hesablanıbdır. Azərbaycanda faktiki olaraq Rus və İran tərəfdarlarının, Rus və İran agenturasının birgə hazırladığı planlar var. Yaxın gələcəkdə biz bu planları görəcəyik. Azərbaycan dövlətinə qarşı, hakimiyyətinə qarşı, ictimai fikrinə qarşı, Azərbaycandakı yaranmış formalaşmaqda olan ideoloji axınlara qarşı, Azərbaycanın bütövlüyü, birliyi, milli dövlətçiliyi, bütöv Azərbaycan dövlətçiliyi, türk dövlətçiliyi, türklük şüurunun artması bu axınlara, bu cərəyanlara qarşı çox böyük təxribat planları var və o planların əslində carısıydı bu çıxışlar. Start verilirdi bu çıxışlarla ki, yaxın gələcəkdə, yaxın aylarda biz daha böyük təbəddülatların şahidi olacaq sizdən bir yerdə. Həm siyasət sahəsində, həm cəmiyyət. Təşəkkürlər Rıza bəy, Rüstəm Paşa bəy. Nəyə görə? Mən istəyərdim ki, söhbətimizin, yəni verilişimizin sonuna doğru valla Şükür Paşazadənin İran sevdası haqqında biraz daha geniş ətraflı danışaq. Təxminən bir 8-10 dəqiqəlik zamanımız qalıb. Siz yaxşı xatırlayırsınız. Allahşükür Paşazadə Amerika Prezidenti Donald Trump'a da İranla bağlı müraciət etmişdi. Hətta mən həmin dönəmdə bir yazı yazdım ki, Allahşükür Paşazadə ən primitiv hüquqlarından məhrum olan 40 milyondan artıq soydaşımızın bizdə dəfə hüquqlarının müdafiəsi ilə bağlı İran hakimiyyətinə müraciət etmir. Acaba niyə İran dövlətinə qarşı, indiki İran İslam Cumhuriyyətinə qarşı Amerikanın sanksiyalar müqabilində müraciət edir? Sizcə bu ikili standart mı, yoxsa yenə də bir öhdəlikdir? Yox, heç şübhəsiz ki, burada heç bir ikili standartdan falan söhbət getmir. Bu, əlbəttə ki, bir öhdəlikdir. Burada başqa heç nə ola bilməz. Biz yazınızda bilirsiniz də bizim cəmiyyətimizdə bir xeyli vaxt artıq bir neçə ildir bir 5-ci kolon, 5-ci kolon söhbəti gedir. Ki Rusiyanın burada 5-ci kolonu var. Onlar hakimiyyətin bütün strukturlarında təmsil olunur. Onun başı kimi ki 5-ci kolonun rəhbəri kimi falan Ramiz Mehdiyevi göstərirdilər hər zaman ki bax Ramiz Mehdiyevdir 5-ci kolonu bu rəhbərliyi eləyir və s. O bir sıra çıxışlarda mən də demişdim ki, bu Ramiz Mehdiyev üzərində bu işi qurmaq olmaz. Bu böyük bir sistem fəaliyyət göstərir. Ramiz Mehdiyevin bir nəfərin prezident aparatının rəhbəri tutaq ki, onun olması bu 5-ci kolonu təmin eləyə bilməz. Burada sistemli bir fəaliyyətdən söhbət gedir və minlərlə rəhbər vəzifədə çalışandır. Təbii ki, bu gündə Ramiz Mehdiyev faktiki olaraq yoxdur. Prezident aparatında, dövlət idarəçiliyində yaşayanda yoxdur. Amma o sistem fəaliyyətdədir, qalır. Bu Qafqaz müsəlmanları ruhani idarəsi isə daha yüksək statusda olan bir kolon rolunu oynayır faktik olaraq. Çünki bu bir dövlətin yox, bu artıq iki dövlətin bircə ittifaq eləyib qurduqları, daha doğrusu Rusiyanın qurduğu İranın isə zənginləşdirdiyi ideoloji baxımından silahlandırdığı, yəni iki dövlətin, Azərbaycana düşmən olan iki dövlətin bircə qurduğu bir qurumdur.
Əlbəttə ki, bu qurulması elə belə deyil, bunun öhdəlikləri var. Əlbəttə ki, bu İran tərəfindən zənginləşdirilir, İran tərəfindən bu dolğunlaşdırılır və aydın məsələdir ki, İranın maraqları burada güdülməlidir, Rusiyanın maraqları burada güdülməlidir. Bilavasitə onların hər ikisi tərəfindən idarə olunan bir prosesdir, idarə olunan bir mərkəzdir. O cümlədən mən deyə bilmərəm ki, bunun xüsusi bir məhəbbəti, İran sevdası falan. Bu konkret siyasi tapşırıq, konkret siyasi öhdəlik və mən sizə bir şey deyim, bu təkcə Hacarlaşır Paşazadənin qismində deyil. Siz əgər Azərbaycanın regionlardakı məscidlərinə getsəz, məscid axudlarınla görüşsəz, söhbət eləsəz, Bakı şəhərindəki mərkəzi məscidlərin axudlarınla danışsaz, görəcəksiniz ki, hələ Allah şükür Paşazadə xeyri dərəcədə abırlı şəkildə çox şeyləri demir. Onlar açıq çıxışlarında açıq Azərbaycan dövlətinə qarşı fütvalar verirlər. Xomeyninin şəkillərini saxlayırlar məscidlərdə. Azərbaycan dövlətində hesab edəksən Xomeyninin şəkilini saxladın ya tamamilə əks mövqeydə duran Ermənistan prezidentinin. Paşa bəy, bunun arxasında nə dayanır? Bax, mən istəyərdim buna biri sizdən cavab eşidək. Bunun arxasında maddi təminat mı dayanır, yoxsa mənəvi bağlılıq dayanır? Bunun arxasında əslində mənəvi bağlılıq da var, şübhəsiz ki. O uzun əsrlər boyu bu millətimizin bir qisminin başına o yer edilmiş o məzhəbçilik, təriqətçilik, bax o İslam dininin parçalayan, bölən o axınların deməli millətimizin başına yer edilməsi təbii ki müəyyən mənada bu da rol oynayır və bunun da rolu az deyil. Burada efirdən demək istəmədiyim bir sıra başqa amillər də var ki, onları da demək istəmirəm ki, yəni efirdən aslında deyilməməlidir Azərbaycanın dövlət və cəmiyyət maraqlarına zid səsləniş olardı. Bəlkə də siz mənə anlayırsınız, başa düşürsünüz nələrdən danışıram. Amma mən istəməzdim burada səslənsin. Amma hər şeydən çox, şübhəsiz ki, maddi təminatı da olan, şübhəsiz ki, çox ciddi, olduqca ciddi maddi təminatla yanaşı konkret struktur göstərişidir. Konkret struktur göstərişidir. Yəni, bu adamlar bu strukturlarda konkret mövqeylərdə qərarlaşırlar. Bu konkret strukturdur. Bu strukturda bir hərbiləşmiş bir struktur kimi, belə deyək, bir Daxili İşlər Nazirliyi kimi və yaxud nəsə, hər hansı bir xəfiyyə təşkilatı kimi bir orqandır. Bu orqanda qərarlaşmış insanların konkret vəzifələri var. O vəzifələr heç də görsəndiyi kimi sırf dini icmalar, ruhani qarası falan yox. O görsənən tərəfdir. Onun görsənməyən alt qatında dərin zəncir var, struktur var. Konkret əmr, göstəriş, idarə olunma, proqram, bu proqram üzrə hərəkət və şübhəsiz ki, çox kifayət qədər ciddi, kifayət qədər ciddi maddi təminat. Yəni siz əgər bu insanların, deyək ki, adi siz rayonlardakı adi bir xırda məscidin axundunun dolanışına, onun hərəkətinə baxsaz və o yerli əhalinin yaşayışına baxsaz, dəhşətli dərəcədə böyük təzad görəcəksiniz hər yer. Paşa bəy, işimizin sonuna gəlib çatdıq. Bizim dəyərli bir dostumuz var Güney Azərbaycanda, tanınmış şair Hüseyn Cəfəri. Onun dəyərli bir fikri var ki, yük ağırdır gerçəkdən. Biz düşünürük ki, güneyimizdə, vətənimizin güneyində mədəniyyət uğrunda, milli kimlik uğrunda savaşan milyonlarla insanımız var. Həbs edilirlər, incidirlər, cəlay vətən olublar. Elə neçəsi ilə ötən həftələrdə Türkiyədəki səfərimdə də görüşdüm. Çox çətindir gerçəkdən. Bir də onların ümid gözü ilə baxdıqları müstəqil Azərbaycan Respublikası var ki, biz bax bu dəqiqə orada yaşayırıq, bu an orada yaşayırıq, oradan danışırıq və təəssüflər olsun ki, o Azərbaycan Respublikasında hər kəsə sahib çıxdılar, o güneyli soydaşlarımıza sahib çıxmadılar. Çox təəssüf edirəm mən buna görə. Yəni, İranda hər hansı bir, mən milli ayrı seçkiliyi salmaq istəmirəm, amma imkanı olan, pulu olan və Azərbaycan hakimiyyətinə rüşvət verib burada oturum alan onlarla qeyri Azərbaycan türkü tanıyıram. Amma bizim milli dava üçün cilə vətən
tam olarak pənah gətirənlərə sahib çıxılmalı təəssüflər. Amma Azərbaycanda İran yanlısı olan, Xamneyi sevdalısı olan insanların biz təşkilatlanması şahid olur. Onların da arxasında sizin dediyiniz ciddi maliyyə mənbələri dayanır. Amma bugün bizim də gözləmədiyimiz halda, əslində gözlədiyimiz də ola bilər. Dünyanın çarxı dönüb və proseslər dəyişir. Artıq neçə həftələrdir ki, İranın cənubunda neftlə mümbit olan, amma neftdən öz nəsibini ala bilməyən millət və fazlılar, orada əksəriyyət ərəbdir, lordu və farslar və azərbaycanlılar da var orada təbii ki. Etiraz aksiyalarından çıxıblar, güllə deməli, İranda belədir, etirazçılara açıq-aşkar güllədən, odlu silahdan ateş də açıblar. Proses gərgin olaraq qalır. Zaman-zaman son 5 ildə biz bunun şahidi olmuşuq. Xorasanda şahidi olduq, İranın ayrı-ayrı nöqtələrində şahidi olduq. Bugün isə Əhvazda proses səngimək bilmir. Necə düşünürsünüz? Verilişimizin sonunda izləyicilərimizin də bununla bağlı sualları var. Mən istəyərdim ki, verilişimizin sonunda İranda gedən prosesləri sizdən eşidək. Çünki sizdən də bütün Azərbaycan Ocaqları Mərkəz Şurasının sədrisiz və İrandakı prosesdə aşağı-yuxarı bələdsiz. İzləyicilərimizdən də çox xahiş edirik ki, verilişimizi bəyənsinlər, paylaşsınlar, kanalımıza abunə olsunlar ki, daha geniş auditoriyaya xitab edə bilək. Buyurun, sonda söz yenə də sizindir, Paşa Bey. Birincisi, mən indi Mərkəzi Şuranın sədri yox üzvüyəm, çünki biz qurultay keçirmişik, yenidən seçilmişik, hələ Mərkəzi Şuranın iclası keçirilməyib sədri seçmək üçün. Bu belə. Xeyir olsun. İkinci, sağ olun. İkincisi, biz deməli, təkcə Əhvazda yox. Qeyd eləməliyik, bugün Azərbaycan Milli Hərəkatı adı altında böyük bir təşkilat qrupu. Bugün həm də İran ərazisində türklərin etiraz aksiyalarını keçirdəcək. Bugün keçirdilir, axşam üstünə doğru. Və Tehran qarışıq, o cümlədən Xorasan, Türkmən Səhra, Qaşqay hər yeri əhatə eləyəcək. Bütövlükdə türklərin ayaqlanması, şübhəsiz ki, Təbriz, Ərdəbil və s. başqa olmaqla bütövlükdə türklərin ayaqlanması gözlənilir. İran dövləti ümumiyyətlə artıq İranın içində bütün dayaqlarını, əsas dayaqlarını itirir. Günü-gündən get-gedə, indiyə qədər də xeyir itirmişdi, indi get-gedə itirir. Öz xalqına qarşı açıq düşmənçilik mövqeyinə keçibdir. O Əhvaz Xuzistan ərəblərini faktik olaraq susuzluqdan qırmaq, məhv eləmək, bunlara qarşı düşmənçilik siyasəti yeridir. Eyni siyasət elə farsların özünə qarşı da var əslində belə baxanda. Türklərə qarşı laf çoxdur, kürdlərə qarşı da var, lordlara qarşı da var. Bu quruluş özünün şeytani mahiyyətini bu dövlət get-gedə üzə çıxartmaqdadır. Get-gedə nümayiş elətdirməkdədir və heç şübhəsiz ki, orada normal insan kimi yaşamaq istəyən, hələ mən o siyasi tərəflərini qoyuram kənara, bizim türk kimi öz milli maraqlarımız var, biz azərbaycanlı kimi milli maraqlarımız var, biz birləşməliyik, biz bütövləşməliyik. Bundan başqa normal insan kimi yaşamaq istəyən, hüquqlarının təminatını istəyən, arzulayan, övladına normal təhsil vermək, normal həyatı təmin etmək istəyən insanların heç şübhəsiz ki, etirazı get-gedə artacaq, çoxalacaq. Azərbaycan dövlətini siz doğru qeyd elədiniz. Bugünə qədər o prosesdən gələn, Azərbaycana sığınan insanlara, o bədbəxtlərə belə deyək, o sözün yaxşı mənasında, yəni o bir xəstəliyə duçar olmuş, vətən sevdası xəstəliyinə, millət sevdası xəstəliyinə duçar olmuş o insanlara sahib çıxmaması, əfsus ki, bizim reallığımızdır. Bugünə qədər, o deməkdir ki, bugünə qədər istədiyimiz şəkildə, istədiyimiz ideoloji əsaslarla fəaliyyət göstərən dövləti qura bilməməyimizdən xəbər verir. Biz get-gedə əlbəttə ki, bu sahədə siyasətimizi dəyişməliyik, bu siyasətdə bu insanlara münasibətimizi dəyişməliyik. Onlar Azərbaycandan, onlar Türkiyənin, bu iki dövlətin bayrağından, sadəcə varlığından ruhlanan, onlar Azərbaycan və Türkiyə üçün canlarını fəda etməyə hazır olan minlərlə insanlar, ki, bu dövləti öz dövləti, öz ana dövləti sayırlar və bu dövlət heç şübhəsiz ki, onlara Türkiyə ilə bir yerdə Azərbaycan dövləti heç şübhəsiz ki, o insanlara sahib çıxmalıdır. O insanlara hər cür dəstəyini verməlidir. Bu
bu İran dövlətinin bu regiondakı yeri, rolu artıq dünyada gedən proses elə istiqamətə gedir ki, artıq o konfigurasiya, dövlətlər arasında gedən konfigurasiya elə bir vəziyyətdədir ki, yaxın gələcəkdə biz Avrasiyanın xeyri dərəcədə xəritəsini dəyişmiş görəcəyik. O cümlədən İran da o planın içində heç şübhəsiz ki, xəritəsini dəyişəcək. Müsbət mənada Azərbaycanın və Türk millətinin xeyrinə dəyişəcək, heç şübhəsiz. Biz bunu bəri başdan anlayıb, ola bilsin buna 3 il vaxt geçsin, 5 il, laf belə buna 10 il vaxt gedə bilər. Tarix üçün bu bir dəqiqə, bir saniyə də deyil heç. Amma biz bu prosesin iştirakçısıyıq, biz Azərbaycan dövlətinin vətəndaşlarıyıq, Azərbaycan dövlətinin siyasi fəal vətəndaşlarıyıq, ictimai fəal vətəndaşlarıyıq. Ona görə də bizim üzərimizə, sizin də Rüfət bəy, mənim də o cümlədən bizim, bir sıra bizim kimi düşünən vətəndaşlarımızın da çox böyük düşür. Mən hesab edirəm ki, bu sahədə, bu istiqamətdə biz partiyalılığından, ictimai mövqeyindən asılı olmayaraq vahid siyasət və vahid cəhbə müəyyənləşdirib o cəhbədə çıxış eləməliyik hər birimiz. Bu barədə mənim də Azərbaycanın siyasi partiyalarına, təşkilatlarına xüsusi müraciətim olacaq. Çox təşəkkür edirəm, Paşa bəy. Təxminən 50 dəqiqədən artıq, 51 dəqiqədən artıq müddətdə çox anlamlı bir söhbətimiz oldu. Sizə təşəkkür edirəm. Sağ olun. Və mən düşünürəm ki, bu həm informasiya baxımından, həm də məlumatlandırma baxımından çox önəmlidir. Millətimiz tanımalıdır. Ağla qaranı seçməyincə bizim üçün xilas yolu yoxdur. Baxın, qələbəmizə belə şərik çıxırlar. Qələbəmizə belə ləkə salmaq istəyirlər. Olmaz belə. O şəhidlərimizin ruhuna həm də hörmətsizlikdir və biz buna imkan verməyəcəyik. Necə ki, Paşa bəy də az öncə qeyd etdi. Daha bir canlı yayımızın sonuna gəlib çatdı. Bu mövzu üzr istəyirəm, ən gözəli budur. Üzr istəyirəm. Ən gözəli budur ki, bütün bunlara baxmayaraq Azərbaycan cəmiyyəti hər şeyi əslində çox gözəl görür. Hazarlaşdır Paşazadənin o sıxışları, nəinki İranın buradakı bu düşdüyü o vəziyyət, yəni xalqın ona münasibətini sındıra bilmədi. Tam əksinə, inanın ki, İrana qarşı nifrəti xeyirlərə artır. Bu özü də çox böyük, çox gözəl tendensiyalardan xəbər verir. Bağışlayın sözü kəsin. Çox təşəkkür edirəm. Canlı yayımızı burada nöqtələyirik, hələlik nöqtələyirik, amma bu mövzuya dönəcəyik. Hələlik sağ olun, sağ ola qalın, Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Amin.